Prezident İlham Əliyev Balakəndə səfərdə olarkən Ermənistan hakimiyyətinin 7 şərt irəli sürdüyünü bildirib. Həmin şərtləri rədd edirik. Həmin şərtlərin qarşısına isə bir şərt qoyuruq. Ermənistan qoşunları işğal edilmiş Azərbaycan torpaqlarından çıxmalıdır. İndi mənə bu yaxınlarda məlumat verildi ki, Ermənistanın baş naziri Azərbaycana 7 şərt irəli sürüb. Və hesab edirəm ki, hər bir ağlı başında olan adam açıq aydın görə bilər ki, bu şərtlərin heç biri qəbul edilən deyil. Bu şərtlərdən biri odur ki, Azərbaycan qondarma Dağlı Qarabağ Respublikası ilə danışıqlar aparsın. Bu mümkün deyil. Bunu biz dəfələrlə bildirmişik. Çünki Dağlı Qarabağ Respublikası yoxdur. Belə bir dırnaqarası Respublikanı heç kim tanımayıb. Ermənistanın hünəri varsa tanısın dırnaqarası Dağlı Qarabağ Respublikası. Bax, mən deyirəm, Ermənistan hakimiyyəti, tanıyın onları. Bugün tanıyın. Tanımırsınızsa, deməli qorxursunuz. Gedin ağlınızı yığın başınıza. Quldur kriminal rejimlə heç bir danışıqlar aparılmayacaq. Ona görə bəri başdan bunlar bilməlidirlər ki, bu tamamilə qəbul edilməzdir. Və qəbul edilməz şərtlər və digər şərtlər buna bənzər şərtlərdir. İrəli sürməklə faktiki olaraq Ermənistan danışıqlar prosesini məhv edir. Və danışıqlar formatını dəyişdirmək istəyir. Çünki danışıqlar Azərbaycanla Ermənistan arasında aparılır. Bu artıq Minsk qrupunun və onun həmsədrlərinin açıq mövqeyidir və onlara dəfələrlə bu mövqe çatdırılıb həm rəsmi qaydada, həm bağlı qapılar arxasında. Amma yenə də görün bunların hikkəsinə baxın, yenə də bu şərti qoyur ki, Azərbaycan sən demə, dırnaq arası Dağlı Qarabağ Respublikası ilə danışıqlar aparmalıdır. Dağlı Qarabağ Respublikası yoxdur və qoy erməni xalqı özünü aldatmasın. Və bütün qalan şərtləri də biz rədd edirik, o kağızı da zibil vedrəsinə atırıq. 7 şərtin qarşısına mən bir şərt qoyuram. Bir şərt. Erməni silahlı qüvvələri bütün işğal edilmiş torpaqlardan çıxarılmalıdır. Azərbaycanın ərazi bütövlüyü bərpa edilməlidir. Azərbaycan vətəndaşları öz doğma, dədə-baba torpaqlarına qayıtmalıdırlar. Budur mənim şərtim və məsləhət görürəm ki, bu şərti onlar qəbul etsinlər.